Hanım, eşitmə siz özünüz dediyinizə görə, eşitmə də görə, yəni ki sizin hətta bir yaxın rəfiqəniz də burada şahid olurdu ki, siz dözə bilməyib dərdinizi danışırdınız, amma qorxa-qorxa sonradakı bu yenə sizi incidi və bu sizi həm də xilas eləyib də. Olurdu, hər şeydən xilas eləyib. Məsələn, nə başınıza gəlmişdi ki, o xilas elədi sizi? Az qalmışdı bir dəfə işdən qaydanda Maşını sizi vurmuşdu yoxsa? Vurmuşdu, amma belə hiss elədim ki, itələdi mənə, maşın dəyməmişdi mənə, belə onu hiss elədim mən. Yəni görürdünüz, hiss elədiniz yox, yəqin görürdünüz yoxsa? Gördüm ki, yanımdadır. Siz şəhətini çəkirsiniz, hərdən istəsiniz. Qolumdan dartdı, itələdi mənə, onu gördüm mən, yanımda idi. Ondan sonra da qonaq getmişdim. Yaxın rəfiqəm var, onları qonaq getmişdim. O gecə onları da qaldım, evə dönüm, qayıtmadım. Səhərsi gün evə gələndə işittim ki, qonşular oğru girmişdi. Amma bizə qonşulanışı ki, sizə nə qədər... Eləyib qapını açmaq istəyib onlar, amma aça bilməyib. Heç cürə qapını aça bilməyiblər. Yəni, oğru aça bilməyib. Oğru aça bilməyib bu qapını. Yəni, bu səbəbə kimi siz qapını möhkən bağlamışdınız? Yox, sadə haçarla bağlamışam, getməyəcəm. Amma qonşular dedilər ki, mənə... Bir kölgə, siz dediniz. Biz gördük qonşular, neçə nəfər qonşular dedi ki, sən bəs evdə döyürdün. Deyirəm ki, yox, deyir ki, bəs evdəki kim idi? Mən də deyirəm ki, mən evdə yox idim, heç kim yox idi evdə. Dedilər ki, kölgə gördük, kimsə kuxnədə o yana bu yana keçirdi. Bəlkə bu oğrularıymış siz elə ki? Yox, heç kim girməyib. Gəldim evə, haça aça bilməmişdilər. Yəqin ki, bu sizin sirli dünyanızda sirli həyat yoldaşınız olub. Yəqin ki, mən hiss edirəm ki, siz imkan vermir, mənə siz cavab verəsiniz. Qoymuram, hiss edirəm bunu. Yəni, ona xayiş edəmək olarmı ki, heç olmasa siz bizə misal istəyirsiniz, ağlamaq istəyirsiniz hətta. Yəni, mən elə...